Müğənni Aynur Dadaşova 5'te 5 verilişinde konak olup. Biqaz haber verir ki, veriliş zamanı Aynur açıklamaları ile gündeme gelip. Belə ki, müğənni bildirib ki, boşandıqdan sonra kızı anasını, oğlu isə atasını seçib. 3 ildir oğlunu görmür. 2 övladım var, kızım mənimlə, oğlum atasından qalır. 3 ildir artık belədir. Oğlumun 16 yaşı var. Xarici ölkələrdə olur çox vaxt. Həm də övlad atasını istəyir. Məcbur deməyəcəyim ki, ananı istə. Zəng edir, bacısı ilə danışır.